Mən İmişlilərin vətəndaşı Hümbətov Dayandıur Elçinoğlu bir müddət öncə təxmin etmişdim ki, mən həbs olunacağım və etdiyim təxmin də öz təsdiqini tapdı. Mən 5 gün müddətində inzibati qaydada həbs olundum. Səbəb kimi isə ictimai asayiş pozduğumu göstərdilər. Halbuki telefonla danışmaq heç bir ictimai asayiş pozmaq deyil. Hadisə necə baş verib? Qısa xülasə sizə məlumat verim. Mən bir daha inzibati binanın, icra hakimiyyətinin yaxınlığına getdim və 102 xidmətinə zəng edib özümü öldürəcəyimi bildirdim. Və həmin an İmişdran polis bölməsinin rəisi inzibati binadan çıxıb, icra hakimiyyətindən çıxıb, məni gördü və mənə yaxınlaşdı. Göstəriş verdi ki, vətəndaşı bölməyə aparsınlar, yəni məni. Mən bölməyə aparıldım və 5 dəqiqə müddətində məhkəməyə aparıldım. Və 5-cə dəqiqəyə mən həbs olundum. Elçin Rızayev, icra başçımızın tapşırığınla. Belə, mən sizə deyirəm ki, yəni ki, telefonla danışmaq heç bir ictimai asayişi pozmaq deyil. Vətəndaş dolana bilmirsə, vətəndaş məişət şəraitindən əziyyət çəkirsə, vətəndaşı işlə təmin etməlidirlər. Vətəndaşı dolanışlığınla maraqlanmalıdırlar, vəziyyətinlə maraqlanmalıdırlar. Ancaq baxıram, görürəm ki, əksinə vətəndaşı tutdurur. Bizim indiki icra başçısı Elçin Rızayev. İmişdran icra hakimi həbsdə olduğu müddətdə isə məişət şəraitindən sizə danışın. Təminat baxımını sıfır vəziyyətindədir. Gündə mən orada makarondan başqa bir yemək görmədim. Gün ərzində 3 dəfə yemək verirlər, üçündə də makaron verirlər. Yəni, makarondan başqa mən yemək görmədim. Yəqin ki, dövlətimiz məişət şəraitindən də təminatı da ayırıb, makaron ancaq ayırmayıb, mən bildiyim qədər ilə. Burada üzüm mənimsəmə gedir də, indi tam dəqiq deyə bilmərəm sizə. Yəni ki, belə, bir ədəd çörəyi də verirlər 4 məhbus. Məhbusa, bir ədəd çörəyi, 4 isə bölürdülər, verirlər məhbuslara ki, vətən məhbuslar yemək yesinlər. Belə, İmişdran İcra Hakimiyyəti başçısı, yəni ki, İmişdran İcra Hakimiyyəti cavab olaraq bildirir ki, vətəndaşı, yəni Hümbətov Dayandur Elçinoğlu məni dəfələrlə qəbul edib, mənimlə izahlı söhbət aparıb və mənə hətta maddi yardım göstərib. Mən yalan danışıramsa, ay icra başçısı, Allah mənim başımı belimi qırsın. Əgər sən yalandan danışırsansa, Allah səni belimi qırsın. Əgər burada kim haqqın yolunu seçirsə, əgər burada kim səhvdirsə, Allah özü bildiyi kimi eləsin. Bizim əvvəlki dövrdə bizim sabiq icra başçısı var idi, indi həbsdə olan icra başçısı. William Aziyevin dövründə bu qədər polis qarol çəkmirdi inzibati binanın yaxınlığında. Ancaq bu, bütün bölmənin polislərin, demək olar ki, bütün bölmənin polislərin inzibati binanın yaxınlığına töküb. Qarol çəkirlər. Nə məqsədlə qarol çəkirlər? Niyə bu qədər polis orada durmalıdır? Niyə bölmə rəisi həftədə 2 gün, 3 gün İmişdran icra hakimiyyətinə getməlidir? Yəni ki, bu belə olmamalıdır. Biz belə görməmişik. William Aziyevin dövründə, sabiq icra başçımızın dövründə bu belə deyildi. Bölmə rəisinin nə işi var idi orada bütün günü? Həftənin 2 günü, 3 günü. Ola bilmirdi, nə də ki, bu qədər polis dayanmırdı orada. İmişdran icra hakimiyyətinin inzibati binası dönüb Bakının Milli Məclisinə. Nə deməkdir bu? Xahiş edirəm bir daha... Məşğulluq agentliyindən, Mil Muğan filialından, Məşğulluq agentliyinin başında duran müdürdən xahiş edirəm, Əmək Vahinin Sosial Müdafiəsi Nazirliyindən xahiş edirəm, sonra səlahiyyətli orqanlardan xahiş edirəm, bizim deputatımızın Razi Nurullayevdən xahiş edirəm ki, məni işlə təmin etsinlər. Mən artıq bir ildən artıqdır ki, portalda şəxtaran kimi qeydiyyətdəyəm. Növbəli əsasında qeyd edirlər, ancaq halbuki reallıq bu deyil. Reallıqda işləyən yoxdur. Ancaq 300 nəfərdən artıq vətəndaşların adı gedir. Belə, xahiş eləm,
prezident aparatında oturan səlahiyyətli şəxslərdən bu işlə mənim məişət şəraitimdən maraqlansınlar. Hal, bax, bu günləri mən bilmirəm ki, nə yiyəcəm. Çörək yoxdur yeməyə, nə də ki, mənə hər hansısa bir maddi yardım göstərilmir. Deyəm, göstərilir, Allah haqqı göstərilmir mənə maddi yardım indiyə kimi. Quran haqqı göstərilməyib. Ancaq bunlar deyir ki, cavab olaraq bildirir ki, vətəndaşa maddi yardım göstəriblər. Yəni mənə. Nə vaxt olub, mən xəbərim yoxdur. Bunların özlərindən başqa bunlara heç kəs inanmır. Cəfəngiyyatdır, uydurmadır. Heç bir reallığa əks etdirmir. Mən əgər ictimaiyyət qarşısına çıxış edirəmsə, məlumatı işıqlandırmağımı xahiş edirəmsə, demək ki, vətəndaş heç də o vəziyyətdə deyil. Bir daha sizdən xahiş edirəm. Bir daha səlahiyyətli şəxslərdən xahiş edirəm. Mətbuatdan xahiş edirəm. Mənim bu şikayətimi işıqlandırın. Nə vaxta kimi mən belə ac, yalavac, sus qalacağım? Mənim bu quru canımdan nə istəyirlər? Bu icra başçısı nə istəyir mənim bu quru canımdan? Çox sağ olun, minnətdaram.